B yazıb ki, Ali Bey pasifdir, diqqət elə. Belə bir Doğru uyarı. yazır. Allah belə bir uyarı gəlib, Ali Bey böyük bir pasif. Kız doğru yazıyor. Boş ver. Az yazıblar, evlisən axı. Ha, bir tane oğlanla evlenmiştim, İtalyansız. Yaxşı, nə oldu sonra? Ağzıma sıçtı. Ha, niyə? Ama ne bileyim, qotuğun bir qotuq deyə də bilmədim söz. Qaşqaldaq çinmirdi, yumurtaya oxşuyurdu özdə iylənmiş kokarca. And olsun Allaha. Fərzlə ki, bunu mən çimizdirirdim. Ayaq dırnağı, əl dırnağını mən tuturdum. Bərbərə qolundan tutub mən aparırdım ki, nəsə bir şey eləsin. Tualetdən çıxıb götürmüşdüm. Xəstəliyi var idi. Deyəsən başında çatışmamazlıq var idi. Prosto mənə sonradan məlum oldu. Bu xəşliyirdi ki, sən buna bu qədər katyalıq eləyirdin. Belə bir şey var da, Devuşka. Onunla evlənib mən şey qazandım. Umbefis oturum izni, yəni müddətsiz oturum izni aldım. Sən ona görə o Seynlə evləndi. Amma biz boşandıq ya indi. Bizim belə bir Ajdaşaq idi deyəsən. o bir dənə şey idim də Velizar. O belə yeyib içməyə pul xərcləri idi. Adam üstə Allah var. Deyir Var şəkli. İqlabi ya, hə var. Var. Baxım indi yaraşıqlıdır indi. Adajdı pajalosta. Gərək yaraşıqlı İtalyandısa bu yaraşıqlıdır indi. Mən də elə düşünmüşdüm. Ya bazo gedər. Amma kaynamayan foto. Gözdə bir dəqiqə zəhmət olmasa bu şey Az gözdə duduşunu muduşunu açarsan Allah qorusun. arxadan çəkib var onu göstərə bilərəm. Az xəstələşmə bir yenə. O nədir? Oo, az bu nədir? Gədəbəy kartuşkası düşüyor. Az bu da İtalyan. Sən görməlisən. Az bu bildiğin dede ya koca kişidir ki bu. 33 yaşındaydı. Az Somer şefe oxşuyur arxadan. Bizdən də oxşuyurdu aşkım. Sanəmin apasına Aman. oxşuyurdu. Erkənci çırıqda var ya. Və bunu niye yazdığın zibil attığı yerde şəkil başka şey O zibil yok. sən nə? Sən də ailə falan bu durma nə deyir mama papa ailə. Qulaq asmıram, qulaq assam bilərdim. Məsəl üçün belə bir məsələ var. Biz atayla onsuz da danışmırdıq. Benim babam biraz Bəşər Əsəd kimi biri idi, nəsə. Sonra danışmadıq, bacımla da danışmırdım. Mamam da zəng vurdu, mənə dedi ki, o əvvəlki ərim dedimi, İtalyan olan. Onunla şəklimi sosial şəbəkədə gördü. Dedi ki, sən petuqsanmış. Bəs mən səni söyüb batanda, sənə petuq deyəndə sən niyə boynunu almırdın, qəhbə şuvaniyyə salırdın? Elə bu formada dedi. Mən də mamama dedim ki, mama bu dəqiqə sənin kasinkandan tutub sürüyəcəm. Mamam var idi. Sənə bir dənə məsləhət alacaqdım. Mən iki şey düşünürəm əslində ixtisasdan bağlı. Birincisi vəkillik idi, birincisi psixoloqluq. Özümün düzdür psixologiyası göt günündədir. Hansı günə həkim olmaq istəyirəm, onu da bilmirəm. Səncə hansını qəbul edeyim? Psixoloqluq yoxsa həkimlik yaxşı olar? Psixoloq yəni. Bir də vəkillik daşı. Məncə Escort yer. Escort diyor. Aşk Məyyab. Nərimanov metro stansiyası Ya. bura. Məmişlə qəşəng. Az nə bilim Aybacım. Sənə gedər psixoloq. Mən eskortluğa pis baxmıram, amma belə bir xəssiyyətim var. Bədənimə yəni pul qıymağı istəmirəm. Elə xəssiyyətim yoxdur. Düzdür. Amma iki dənə də oğlanla şey olur. O birisinə pul xərcləyib, bu Birinə ərə gedib. birinə də ərə gedib. Aslanma vücuduna toxundurmur. Amma istəyirəm sağ ol canım. Sağ ol. O yaz nə qədər danışır. Sen bu primden düşmüş insanların canına çıkmayı tez Aa. aldı primi. 9'da yürü. 9'damaq da nə demək bilsən küləhliyir. Mən belə bir külək görmədim. Tsunami küləyidir, tsunami. Vertolyot tsunami küləyi.